İran prezidenti Məsud Pezeşkiyanın konstitusiyanın 15-ci maddəsi ilə bağlı verdiyi söz gerçəkləşə bilər. Belə ki, Pezeşkiyan son müsahibəsində etnik azlıqların ana dilində təhsil almasının mümkünlüyündən qeyd edib. Bu baş verərsə nəticəsi necə olacaq? Turkusan az məlumat verir ki, Globali Fuaz'a danışan Orta Doğu Araşdırmalar Mərkəzinin rəhbəri, ekspert Sədrəddin Soltan deyib ki, əvvəllər İranda ayrı-ayrı ziyalılar Azərbaycan dilində məktəblər açıb, onlar bunu öz hesablarına ediblər. Bu məktəblərə Tehran hakimiyyəti Ümumiyyətlə, dilin bazarı olmalıdır. Əgər bu dil məhəlli olacaqsa və ancaq ayrı-ayrı yerlərdə danışıq dili kimi istifadə olunacaqsa, maraq olmayacaq. İranda 30 milyondan çox Azərbaycan türkü var. Bu, İran cəmiyyətinin əhəmiyyətli hissəsini təşkil edir. Odur ki, Azərbaycan dilinin bazarı ancaq onun dövlət səviyyəsində tətbiqi halında ola bilər. Əks təqdirdə dilə maraq azalacaq və hakimiyyət İranda türklər öz dilini öyrənmək istəmir deyəcək. Ekspert bildirib ki, uzun illərdir Azərbaycan milli hərəkatının əsas tələbi Azərbaycan dilinin tədrisidir. Söhbət ədəbi dildən gedir. İran hakimiyyəti bu şüar tələbini azərbaycanlıların əlindən almaq istəyir. Bunu da Məsud Pezeşkiyan vasitəsilə edir. Yəni Pezeşkiyanın dedikləri sadəcə avanturadır. Bu yolla Azərbaycan türklərinin şüarını əllərindən almağa çalışırlar. Azərbaycan türkcəsinin İranda əhəmiyyətsiz olduğu göstərilməyə çalışılır. Pezeşkiyan bu prosesdə sadəcə vasitədir. Onun hökuməti konstitusiyanın 15-ci maddəsini gerçək anlamda tətbiq edə bilməyəcək. Əgər Pezeşkiyan bunu bacarsa, şübhəsiz alqışa layiq addım atmış olacaq. Bununla azərbaycanlılar illərdir tələb etdikləri haqqı əldə edə biləcəklər. Soltan bildirir ki, İran hakimiyyəti Azərbaycan dili ilə bağlı heç bir addım atmayacaq, ümumiyyətlə nəzərdə tutulan bütün addımlar ala yarımçıq olacaq. Pezeşkiyan milli hərəkatın lideri ola bilməz. O, Hizbullah tərəfdarıdır və belə biri ancaq İran ali dini liderindən təlimat alır. Fikrimcə, Pezeşkiyanın ana dili ilə bağlı dedikləri blefdir. O, mediada deyir ki, dövlət dili farsçadır. Regional dillər isə sərbəstdir. Bu, o deməkdir ki, Azərbaycan əyalətlərində qəzetlər, məktəblər ola bilər. Azərbaycan dili dünyada akademik səviyyədə yalnız Azərbaycan Respublikasında tədris edilir. İran isə şimaldan cənuba kitabların gəlməsinə izin verməz. Belə olan halda dilin tədrisi lazımi keyfiyyətdə olmayacaq. Fəritoluq bildirib ki, Pezeşkiyanın müsahibəsində mis qızıl mədənləri ilə bağlı məlumatlar da var. Ümumiyyətlə, oradakı azərbaycanlılar illərdir bu mədənlərdən gələn gəlirlərin günü Azərbaycanda qalmasını istəyirlər. Ancaq İran hakimiyyəti buna razı olmur. Yəni Pezeşkiyanın bu dediklərinin də icrası mümkün deyil.